ee burada e, çok sabah tabii ki məhkəmə prosesində azad özünü azadlıq hərəkətləri diləyi qalandıran dəyməsi e, Dovruzov təcribə iclasında həbs iddiası ilə həbs olunub bildirildi. Ancaq məlum məsələdir ki, sifariş daha yuxarıdan gəlir və e, ee Çox dərsli düşündürürəm ki, dövlətin boyundaxı sütunu sayılan Məlumat Təşkili Nazirliyi e, ölkədə qəzetçiliyi, məxfəati, azad fikirlə qurmaq üçün e, budur bu öz aləmlərində hər çətinliklər görür. Fayiq belə müstəqil olan müəssisələrin bir növ necədir öz aləmlərində qələbələrini qazandılar. Əslində belədir, bu bizim üçün sirbu verən bir e, ən adi sağcı olaraq təəssüflənirik ki, iki dəyərli insan bu günkü deyək ki, cəngiz olmayan bir insan həbsxanaya göndərilir və səhədlər, səhət durumları da orada da yaxşı olmuyor. Bunu bizim azadlıq dırnağı sərəhşəkçilər bildiyinin səbəbi az da reallığımız kimi gələ bilmədiyimizdir. Farklı olaraq bu bildisidən yazar. Bu adam mübarek insandır. Bu adam bugünkü gün Etbar Mehmet da kimlerden de sorursa Lefer Tola hapishanasında eğer iki adam sındırılmamış çıkırsa biri de Ferebaz Novruzoğlu'nun ümumiyyat da Ferebaz Novruzoğlu'nun mübarizə tarihi, keçdiyi şərəfli mübarizə tarihi Azərbaycanda mübarizə olunmazdır. Şimdi bu ürünleri tu sənə e, imkaniyet demek çok hasat da Ancak 88-ci Tu sana imperiya deyende Peremez Doğrudoğlu çok su kulağını tuturdu ki o sese eşitmesin. Azerbaycan'da imperiya itiraz olarak ilkin e, Ardo aksiyasını geçiren Peremez Doğrudoğlu'ydu. Peremez Doğrudoğlu sıradan biri diyor ki Peremez Doğrudoğlu bilir ki iktisat e, üniversitesinde bir bitiren adamdı. Bu, bu mitinglere koşulduğu milli azaltlık harekatında e, e, faaliyet gösterdiği için faktik olarak onun Leyli stipendiyası aldı, stipendiyasını kəsmişdirlər, ancaq o yer yolundan dönmür. Bəzən bizim bəzi qardaşlarımız görür ki, biz kəsiddə bir-birinə qarşı gələrək təzahürlər alıb, tərəfə doğru olur, biraz müdafiə fikirləşir. Amma ya. mənim doğru olduğumu heç kim yaşılıqlar unutmur. Mənim Leyli stipendiyası kəsəndə yeganə adam Oyunusda, təzahürü anbalı idi ki, mənə hər ay Leyli stipendiyası qədər cibindən pul verir iki də o stipendiyadan məndən kəsdilər. Mən kəşibli kəlməyim, Azərbaycanlıyam. Mən əzərliyəm, onu şair belə deyir. Bu Azərbaycanın mərhubat deyirəm, qəbət ki is azdır. Nədən deyirlər bunu? Bir elə bir şey fikirləşmə normalmış, onlara mərhubatın alternativ bir rol verdilə bilər. Zamanı görə bil. Vaxtadı. Və təəssüf edirəm, burda mən seçilmə əməli yetirəcək bir şey yoxdur. Əməsin oğuzdur. Biz belə dostlar oturuşub yerdə çay içməyə gəlirik. Bəs də belə oynayırıq. Həlazından çəkib quraq. Şərəh və ləqəti insanın paxtalarının arxasında gələn şərəhdir bu. Mərebəz də mərazət edir. Başlanğıc şairlər yarışıdır. Ümumiyyətlə bu musavaqdır. Qalağın canı çağıdır. Quran başa bir şey yox. İldoqbay başqona heçə müraciət edə bilmir. Düstəli vəlatdan müraciət edə bilməz. Nədən bu qonlara müraciət edə bilirsən? Hansı yerə? mən dəfələmlə, dəfələmlə, ə, ki, olar, ə, bir şeydə birə sizinə sağ ol. Şükür minnətdaram ki, albasal və Qarabağ məcəllədə burada yənləşdim. Səbəb hər dəfələrlə mən səbəb dəfələrlə yazılarımda qeyd etmişəm. Azərbaycançının praktik olaraq ləyaqət və şərəfə görə məhkəməyə müraciət etməyi absurd və çox yalançı. Bütün ki ermənilər bizim şərəf və ləyaqətimizi elə bir tapdalıb baxır. Əslində qadınları olan kişilərin bütün şərəf və dəqiqliyi məhkəmədə axtarması çox ucuz bir şeydir. Bəlkə mən düzgün deyirəm qardaş kimi siz özünüz bu qəsarəyə yanaşma. Mən də deyirəm, bəzən bunu da tərəf, ancaq yazılarda siz deyirsiniz ki, məhkəmədə, hər iki məhkəmədə, həm nizami məhkəməsində, həm apellyasiya məhkəməsində biz hüququnü tərəfini qoyuruqsu. Bu yazıları verin bir İngilisin eksistensiyası. Burda təqdim böyüklərinin yalnız görəyə biləcək bir orqan var. O da lingvistik ekspertizadır. Və hər iki e, məhkəmədə bizim vəsatətimiz qəbul olunur və tərcüməçi də olur. Bütün vəsatədlər qəbuldur. Burda mən açım deyib bir atalarım bir yaxşı misal var. Diyəsəm mən Şərdi e, Şirazdə, İran'da oxumuşam. İttəri ötüb daşları bağlamaq. Yəni belə bir zamanaya gəlib çıxmışdım desəm, bizi üstümüzə ötürürlər, ancaq müdafaa için hiçbir şaraat yaratılmıyor. Son üç gündür, dört gündür ben hususıyla dikkatle bilenler bilir, matbaat hemşire tehlil edilir. Dostlar da matbaatı tehlil edilir. Son üç dört günde Serdar Bey'in Teremaz Beşiktaşı planına bu güne kadar hazır için matbaat demeyi var ki reaksiye edilir. Her zaman oradan başta bizim e, dostlarımız Durcanın aparıcı məktubundan 20 saat da tərtib olunur, amma bu xala həqiqətən qandasıdır. Biz bu informasiyanı necə verməyi, necə eləməyi bir şəkildə sizə verdik. Düz ikinci səhifəyə yerləşdirib, amma e, çox sərti keçirib. Elə sizə bu mövdi yoxdu. Bu şeylər çox əhəmiyyətlidir. Onlardan sonra da e, sabahı günü heç, bildəcək, heç bir dedik keçmiş şey vermə. Həmin gün oktyabr səhər səndən. Biz Durcanın bir başqa tədridinin başa çatdığıda Şahana Ərbəyildər burdadır. Orda çox mal axuşaydı. Siz çox təmasatlı şəkildə, ancaq son 17 ildə görünməyən bir şəkildə e, 20 nəfər açıq şəkildə bir evgin, evək daşlar olarası dəyərli təqdim edilən adamlar Daxili Nazirliyinin baş mütetəşəkkil cinayətə qarşı mübarizə idarəsinə apardılar. Orda şahid belə general getdi. Yəni bu qədər böyük hadisədir ki, öz özlüyündə. Bu qədər böyük hadisədir ki, bir zamanlar evləriniz evdi. bir de geldi icra hakimiyetinde dönemde Heyler Aliyev Derken abi yazılsan mı? Aile Sikleri kanalının emektaşı şimdi Derken abi yazmış ki araştır. O, o, çok önemli bir belge. O vaktan da Hıncır Mekbatı'na karşı biraz ehliyatlı oldular. Ve onun çok büyük ehemmiyeti olmuş. Hindi Cumhur abi, Azerbaycan'da iki başlı dakikada hepsi. Bir başlı dakikada Tuba Barın'ı. Başka başlı dakikada mavinliği onun üzerine koymalı Cek Devi'yi. bir başqa tanılmış yaza verdəndən deyirəm aparırlar. Evdən görünür xəttbasdı deyir ki, mənim işə vaxtım yoxdur. Görünə baş verir bu iş. Və hadisələri şəxslərin üzərinə gətirmək elə edildi. Şəxslərin üzərinə gələrsə, nə fəramaz Novruz oldu, nə də Səfərəli bəyli qulaqdan çıxdılar, qulda içdiklər qulda içməyə də şəydim. Tamamdır şəxslərə qalıb. Mən şəxsən başqa cürdə hərəkət edə bilərəm. Çox şəx, şeylər də yazım. Amma söhbət şəxslərdən getmir. Söhbət Azərbaycan mətbuatında vaxt baş qaldıran, başlanan yeni bir ənənədən gedir. İndi də vətəndaşlar öhdəliklər, çox uzun müddətli bunlar hər sorulmurdu. Yani ki burada da o fikirlerle mədrasi yani bir Herkes sözünü deysin ama e, biz sabahlarım e, artık biraz da e, bu hepsi e, Hepsi təşkil edilen adamların üstüne de biraz baskılarla, biraz e, mətbatda Bu da araştırdı. Hala bu e, okul biraz da artık bunların işinin üstüne biz iş getirdik sıra Ona göre de günlerim e, satışı olarak bu adamlara maddi mənəvi dayanmışlarlarına Hadi taraftan bir adamlara üç üç ay dört ay kömeli olsun bu açılana kadar olsun adamlar çıkıp değişen değiller biraz da artık mesela bu adamlar kedi şeyler yani bu da hey, Herkes salonu yiyen birinci işin olarak sen ıı, işinle ilgilisin. Sen de gelirler ki alternatifler hakkında düşünün. İnanın ki biz alternatifler bırakırız. Hiç alternatif yok böyle bir şey. dəyərli cənablar. Mən də qətiyyətlə başqadır. Biz hüquq mədəniyyəti. Üşədirəm. Bu yoxdur. <laughs> Sadəcə bu məsələləri danışmaq istəyirəm. Bu məsələ, məsələ... sadə bir mənzilə həll oluna bilər. Hər ikə həmkarlarımızın təfsir, hakim təqdir qurşağı olan oyun necədir? Başqa yozumu şərh yoxdur. Asıl aşlar şey gösterişi bu işte Temasip Novruzoğlu'nun eee demeli kaldırılır diyenler bunlar hepsi gibiler burada müthiş bir şekilde demeli sıfarış var